Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebine Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Aziz kardeşlerim, aziz Müslümanlar, bu günleri Allah'ın izniyle, gücü ve kuvvetiyle Allah Resulü sallallahu aleyhi ve sellemin her cüme günü hutbelerinde ve hemsinin derslerinde, mucizelerinde ve hemsinin kebin keserken ettiği dua hakkında danışacağız. Hansı ki bu dua bildiğiniz kimi hutbetul hace adlandırılır. Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurur ki, çalışacağım ki Allah'ın izniyle bu duanı okudukta her cümlede dayanıp o cümle hakkında şerhlere bakalım. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, İnnel hamde lillah. Bu cümleye bakanda görürük ki cümle ismi cümledir. Arap dili gramatikasında cümle ismi cümledir. Ve hemçinin cümlenin önünde inne edatlarından, özür dilerim, tevkid edatlarından biri gelmiştir. Bu da inne edatıdır. Hemin bu inne cümleye dahil olarken orada tekit bildirir. Tevkid edatlarındandır. Yani bir manada bir var deyirik ki hemd Allah'a məxsustur. Bir de var deyirik ki həqiqətən hemd Allah'a məxsustur. İnnə ilə biz bilirik ki həqiqətən hemd Allah'a məxsustur. Subhanahu ve ta'ala. Sonra ikinci cümlədə nəhməduhu. Ona hemd edirik. Ona hemd edirik. Baxın burada geldi ki nehmeduhu. Yani cümle bu cümle değil ki innel hamdalillah ve neşkuruhu değil. Nehmeduhu. Yani ne demektir? Kimse soruşsa ki hamd ile şükür arasında fark nedir? Cevap olarak deyirik ki hamd ancak Allah'a olunur. Şükür ise hem insanlara hem de Allah'a olunur. Necür ki Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki Men lem yeşkurun nase la yeşkurullah. Kim insanlara teşekkür etmezse Allah'a da şükür eden sayılmaz. Bu hadisten görürük ki şükür hem Allah'a hem de insanlara olur teşekkür. Lakin hamd nedir? Yalnız Allah'a mahsustur. Yani bir manada biraz da açıklayalım. Kimse sana yaxşı bir iş gördükte, yaxşılık ettikte ona deysen ki teşekkür ederim sana. Lakin ona demek olmaz ki şeriyette sana hamd edirəm. Niyə görə? Cavab olaraq odur ki, həmd ancaq Allaha məxsusdur. Subhanahu və ta'ala. Sonra üçüncü cümlədə və nəstə'inuhu. Ondan kömək diləyirik. Ondan kömək diləyirik. Bu cümlənin üzərində biraz dayanmaq istəyirəm. Subhanallah, bu istə'anə məsələsi o qədər həssas məsələlərdəndir ki, bunu yaxşı-yaxşı öyrənmək lazım. Allah qorusun, insan bunu bilməyəndə sonra çoxlu-çoxlu səhvlər edir. Onun həyatında çoxlu-çoxlu xətalar baş verir. İstə'anə məsələsini yaxşı şəkildə öyrənmək lazım. İstə'anə nə deməkdir? Necə ki bildiyiniz və həmçinin hər gün oxuduğumuz Fatihə surəsində keçən ayədir. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Biz sənə ibadət edirik və səndən kömək diləyirik. Biz sənə ibadət edirik, ey Rəbbimiz, və səndən kömək diləyirik. İstərsə bu istə'anə məsələsi elm öyrənən insanlar arasında olsun, istərsə də elm öyrənməyənlər. Yəni bir mənada sıravi qardaşlardan da olsa, elm öyrənən qardaşlarla, elmlə məşğul olan qardaşlar da mütləqdir ki, bu məsələni yaxşı-yaxşı öyrənsin, davt eləsin. Yadıma gəlir bir dəfə Şeyx Məşhur Həfizahullah dərslərin birində danışırdı. Bu istə'anə mövzusunda çox geniş danışdı. Orada buyururdu ki, əksər tələbələrin, əksər elmi öyrənən insanların yarımçıq qalmaq səbəbi Allah qorusun, nədir? Bu istə'anə məsələsini düzgün başa düşməməkdir. Yəni, nə deməkdir? Allah subhanahu wa ta'ala insan, elmi öyrənən insan biraz ona təzə-təzə elmi öyrəndikdə, elmə başlayanda Allah subhanahu wa ta'ala biraz ona Quran-ı Kerimdən, biraz fıqıhdan, biraz əqidədən, biraz ərəb dilindən öyrədir, bəxş edir ona subhanahu wa ta'ala. Sonra insan nədir? Elə düşünür ki, bu onun zəkasına görədir. Bu onun fərasətinə görədir.
onun çalışkanlığına görədir. Məqam gəlib bu yerə çatdıqda Allah qorusun. Allah onu tərk edir. Ona görə insan gərək nədir? Heç vaxt belə olmaz. İstərsə sən Quran-ı Kərimə əzbərləyirsənsə, istərsənsə fiqh öyrənirsən, istərsə ərəb dili öyrənirsən, bil ki Allahdandır və Allaha həmd elə buna görə. Bunların hamısını nədir? Allaha qaytar. Subhanahu Taala. Və həmçinin dünyəvi məsələlərdəndir. Sənin maşının ola bilər, evin ola bilər, var dövlətin ola bilər. Bil ki hamısı nədir? Allahdandır. Buna sənə bəxş eləyən Allahdır. İstianəni çoxaltmaq lazımdır. Yəni bu məsələni özümüzə etiqad eləməliyik. Yəni özümüzdə bir mənhəc etməliyik ki, bəli, biz həmişə Allahdan istəməliyik Subhanahu ve Taala. Baxsanız ki, İslam alimləri bu haqda çoxlu-çoxlu danışıblar, kitablar yazıblar. Onların içərisində ən çox bu məsələləri danışan, ən çox xüsusilə də istianə məsələsini danışan Şeyxül İslam İbn Teymiyyə rahimehullah. Subhanallah, kitablarına baxanda görürsünüz ki, nə qədər istianədən danışır. İnsanların əzrünə irşad edir, yönəldir. Rahmetullah aleyh. Sonra barakallahu fikum 4-cü cümlə və nəstəğfiruhu. Və nəstəğfiruhu. Ona tövbə edirik. Ondan bağışlanmamızı diləyirik. Cümlələrə fikir verin. İnnel hamdalillah. Həmd ancaq Allah'a məxsusdur. Həqiqətən həmd Allah'a məxsusdur. Nəhməduhu. Ona həmd edirik. Və nəstəinuhu. Ondan kömək diləyirik. Və nəstəğfiruhu. Ondan bağışlanmamızı diləyirik. Subhanallah. Bu istiğfar məsələsi o qədər mühüm məsələlərdəndir ki, olduqca mühüm məsələlərdən. Bu istiğfar məsələsini gözəl şəkildə fəhm eləməyə çalışmaq lazımdır. Çalışmaq lazımdır ki, bu istiğfar məsələsini yaxşı-yaxşı öyrənmək. Baxın, belə bir deyim var ki, qulların yer üzündə istiğfarı səbəbi ilə çəkisi tonlarla olan buludlar hərəkətə gətirilir. Subhanallah. Fikir verin. Bunu nəyə görə deyiblər? Allah Subhanahu ve Teala kitabında Nuh Aleyhisselamın dili ilə necə ki Nuh Aleyhisselam qövmünə xitab edərkən buyurur ki: "Fequltu istagfiru rabbakum innehu kana gaffara." Rəbbinizdən bağışlanmağınızı diləyin. Həqiqətən o çox bağışlayandır. Fikir verin. Həqiqətən o çox bağışlayandır. Burada gaffar mübaləğada gəlib. Biri var qafur, biri var qaffar. Qaffar yəni bir mənada Allah dediyi kimi çoxlu şəkildə bağışlayandır. Fəqultu istəğfiru, istəğfiru rabbakum. Nuh aleyhisselam qovmuna deyir ki, Rəbbinizdən bağışlamanızı diləyin. Fikir verin bu ayətlərə, Allahu akbar. Bu istiğfardan sonra gələn nəticələrə baxın. Allah subhanahu wa ta'ala buyurur ki, Fəqultu istəğfiru rabbakum. Nuh aleyhisselam deyir ki, qovmuna, Rəbbinizdən bağışlamanızı diləyin. Yəni, bağışlanmağınızı diləyən kimi, mücərrəd olaraq, o çox bağışlayandır. Bir, bağışlanmaya nail olacaqsan. Bağışlanmağa nail olacaqsan, daha doğrusu. Sonra buyurur ki, Yursili səmə əleykum midrara. O sizin üzərinizə bol-bol yağış göndərər. Allah-u Akbar. Bu, istiğfarın nəticəsidir. Birinci cümlədə fikir versəniz, necə dedi orada? Qulların, Allahın qullarını yer üzündə etdiyi istiğfarlar səbəbilə Allah Subhanahu ve Teala, Allah Subhanahu ve Teala çəkisi tonlarla olan buludları hərəkətə gətirir. Bilirsiniz, necə ki hədis sahih üstündə keçir. Mələklər var. Xüsusi mələklərin hər bir mələyin özünə görə bir vəzifəsi var. Bir mələk var, hansı ki onun əlində mihraq adında bir ağac var. Hər dəfə yağış yağanda o da oddandır. O ağac da nədir? Oddandır. Hər dəfə buludlara vurur. O mələk Allahın izni ilə buludlar hərəkətə gətirilir və nədir? Oradan yağış yağır. Allahu Akbar. Fikir verin, yer üzündə Allahu Akbar. Qulların, bizim kimi aciz, günahkar qulların səbəbi ilə Allah Subhanahu ve Teala o cür əzəmətli mələklərə əmr edir ki, həmin o mələklər nə etsin? O ağacı, o mihraqı vursunlar buludlara. Oradan da bizim üzərimizə çoxlu-çoxlu yağışlar yağsın. Təzədən qayıdaq bu məsələyə. Fəqultu istəğfiru rabbakum innehu kana gaffara. Rəbbinizdən bağışlamağınızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizin üzərinizə bol-bol yağış göndərər. Sonra fikir verin. Sonra buyurur ki,
وَيُمْدِدُكُمْ بِأَمْوَالٍ وَبَنِينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ اَنْهَارًا Var dövlet ve oğul uşak, var dövlet ve oğul uşak, oğul uşakla sizin imdadınıza çatır, çatar. Sizin için bağlar salar ve çaylar yaradar. Subhanallah. Bakın bazen olur ki biz halımızdan şikayet edirik. Yani isterse desek ki günahlarımızın bağışlanmasından cevap olarak ne deyin? Allah'a tövbe edin. İsterse desek ki oğul uşaqlarımızdan Allah'a tövbe edek. İsterse desek ki işlerimizin yaxşı getmemeyinden Allah'a tövbe edek. Bütün hamısının cevabı ne deyin? Allah'tan bağışlanma dilemek. Allah'tan bağışlanma dilemek. Sübhanehu ve Teala. Ona göre gerek insan neynesin? Bu bağışlanma meselesini yaxşı-yaxşı fikirleşsin, yaxşı-yaxşı örgensin. Xüsusi yerleri var o istiğfarın. En yaxşı yeri, en yaxşı yeri aradı. Həmişə dərslərdə bu haqqında danışırıq. Bunun haqqında Allah hamımıza nəsib eləsin, Sübhanehu ve Teala. En yaxşı vaxtı gecə namazı. Gecənin üçdə birində qalxmaq, sübh namazından 40 dəqiqə, 50 dəqiqə, 1 saat öncə, yarım saat öncə Allahdan çoxlu şəkildə istiğfar diləmək. Vallahi, Allahdan çoxlu şəkildə istiğfar diləmək. Yəni, Allah Subhanahu ve Teala'nın göy samasına inen vaxtıdır. Gecənin üçdə biri Allah Subhanahu ve Teala'nın dünya samasına inen vaxtıdır. Ona görə nədir? O vaxtdan istifadə eləmək lazım. Mümkün deyil ki, bizlərdən birimizin bir problemi olsun, hayatımızda bir çətinliyi olsun, istiğfar nəticəsilə getməsin. Fikir verin, Allahu Akbar, Nuh Aleyhisselam, bu ayetleri yaxşı-yaxşı yaşamaq lazım. Bu ayetleri Allah'tan istəmək lazım ki, Allah'ım, anlamağı, fəhm eləməyi bizə öyrət. Fəqul təstəğfiru rabbakum innehu kana gaffara. Rəbbinizdən bağışlamağınızı diləyin. Həqiqətən o çox bağışlayandır. Yəni Allah Subhanahu taala bu bağışlanma məsələsini özünün bir mənada özü haqqında xəbər verib. Subhanahu ve taala. Sonra barakallahu fekum 5-ci cümlədə "Və na'uzu billahi min şururi enfusina." Allahu ekber. "Və na'uzu billahi min şururi enfusina." Nəfslərimizin şərindən ona sığınırıq. Nəfslərimizin şərindən ona sığınırıq. Yəni Allah'a Subhanahu ve Teala. Baxın əziz qardaşlarım. En-nefsu leha thalathatu ahvalin. En-nefsu leha thalathatu ahvalin. Nəfsin 3 halı vardır. Bunları əzbəriyək. Nəfsin 3 halı var. Ən birincisi nəfsun mutmainnə. Mutmain olan nəfs. Mutmain olan nəfs. Bunları sayaq sonra bunlar haqqında danışacağıq nə deməkdir bunlar. İkincisi nəfsun əmmaratun bisu. Üçüncüsü də nəfsun ləvvamə. Birinci hal odur ki, mutmain olan nəfs. Mutmain olan nəfs də Allahdan Subhanahu ve Teala'dan qulları üçün bir rəhmət, bir lütfdür, bir hədiyədir. Yəni o mutmain nəfsi tapmaq üçün də bir günə, iki günə alınan şey deyil. Qəlbdə mutmainçiliyin olması üçün bu bir günə, iki günə alınan şey deyil. Bunun üçün illərlə çalışmaq lazım. İllərlə insan gərək çalışsın, yəni çalışsın nə barədə? İbadətlərlə, itaətlərlə, Allahın haramlarından çəkinməklə, halallarını yerinə yetirməklə, əmirlərini yerinə yetirib qadağlarından çəkinməklə ki, mutmain nəfs olsun. İnsanın nəfsi mutmain olduqda, elhamdülillah, bu insan nemət içində olur. İkincisi, nəfsun əmmaratun bisu. Nə deməkdir? O nəfs ki, pislikləri əmr edən nəfs. Pislikləri əmr edən nəfs. Üzr istəyirəm. Nəcür ki, Allah Subhanahu ve Teala Quran-ı Kerimdə buyurur ki, İnnən nəfsə ləəmmaratun bisu. Həqiqətən nəfs insana pislikləri əmr edir. Siz heç vaxt düşünməyin ki, daha doğrusu biz heç vaxt düşünməyək ki, nəfslərimiz bizə yaxşılıqları əmr edəcək. Deyəcək ki, gecə namazı qıl, deyəcək ki, oruç tut, deyəcək ki, sünnət namazlarını qıl, deyəcək ki, sədaqə ver. Heç vaxt nəfs bunu istəmir. İnnən nəfsə ləəmmaratun bisu. Həqiqətən nəfs insana pislikləri əmr edir. Subhanallah. Sadəcə olaraq nədir? O nəfsi tərbiyələndirmək lazım. Nəfsi təkbətək buraxmaq olmaz. Nəfsi təkbətək buraxdıqdan sonra, Allah korusun, sonra problemlər yaranır. Üçüncü nəfs hansıdır? Üçüncü hal. Nəfsun ləvvamə. Ləvvamə nə deməkdir? Özünü qınayan nəfs. Özünü qınayan nəfs. Xoş o insanların halına. Həmişə özlərini nədir? Aşağı hesab edirlər. Həmişə öz nəfslərini qınayırlar. Deyirlər ki, ay Allah, bu gecə namaza dura bilmədim. Bu gecə, bu gün, bu həftə oruç tuta bilmədim. Bu günləri sünnət namazlarını qıra bilmədim. Bu günləri sədaqə verə bilmədim. Allahım, bu əməli yerinə niyə görə yerinə yetirə bilmədim? Həmişə o nəfs nədir?
qınaq sərsində olur. Xoş o nəfslərin halına. Xoş o nəfslərin halına. 6-cı cümlədə buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem "Və min seyyiəti əmalinə" və əməllərimizin, pis əməllərimizdən Allaha sığınırıq. Nəfslərimizin şərindən və əməllərimizin pisliklərindən Allaha sığınırıq. Allah qorusun. Allah qorusun nəfslərimizin şərindən və pis əməllərimizdən. Sonra buyurur ki, Muhammed sallallahu aleyhi ve sellem "Və əşhədu an la ilahə illallah vəhdəhu la şərikə ləh və əşhədu ənnə Muhammedən əbduhu və rəsulü." Üzr istəyirəm. Ondan öncə 7-ci cümlədə buyurur ki, "Mən yəhdihilləhu fələ mudillələ." Mən biraz önə keçdim 8-ci cümləyə. Buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem "Mən yəhdihilləhu fələ mudillələ və mən yudlil fələ hədiyələ." Kimi Allah doğru yola yönəldərsə, onu heç kim azdıra bilməz. Kimisə də azdırarsa, onu heç kim doğru yola yönəldə bilməz. Bu haqda danışacağım inşallah. Sadəcə olaraq bu haqda bir hədis var, onun haqqında xəbər verim. Sonra danışacağım ki, nə deməkdir ki, Allahın Rasulü sallallahu aleyhi ve sellemin bu kəlmələri ki, Allah kimi doğru yola yönəldərsə, onu heç kim azdıra bilməz. Kimi azdırarsa, heç kim doğru yola yönəldə bilməz. Baxın, Dimad ibn Sa'labə Əl-Əzdi rahiməhullah, radiyallahu anhum, sahabənin adıdır. Cahiliyyə dövründə Məkkədə yaşayan insanlardan eşidir ki, o səfəh insanlardan eşidir ki, Peyğəmbər sallallahu aleyhi ve selləmə eşidir ki, daha doğrusu Peyğəmbər bir nəfər var, özünü Peyğəmbər iddia edir. Onların yəni fikirlərinə görə. Belə zəhm edirlər. O gəlir, deyir ki, madam ki, məsələ bu yerdədirsə, mən bacararam ki, raqiy idi o, raqiy, yəni ruqiyə edən idi. Özlərinin aləmində ruqiyə edirdilər. Mən bacararam Muhammədi sallallahu aleyhi ve selləmi müalicə etməyə. Özü ilə bir neçə dəstə otlardan da yığır və gəlir Peyğəmbərin yanına, sallallahu aleyhi ve selləm yanına, deyir ki, eşitmişəm ki, sən Peyğəmbərliyi iddia edirsən, gəlmişəm ki, səni müalicə eləməyə, subhanallah. Peyğəmbərimiz sallallahu aleyhi ve selləm bu sözləri ondan eşitdikdən sonra xutbətül həcən oxuyur ona. Deyir ki, innəl həmdəlilləh. Nəhməduhu və nəstə'inuhu və nəstəğfiruhu. Subhanallah, duanın əzəmətinə fikir versəyiz. Və nəuzu billahi min şururi anfusina və min seyyiəti amalina. Şahid hissəsi, bizə lazım olan yer. Mən yəhdihilləhu fələ mudillələ. Və mən yudlil fələ hədiyələ. Subhanallah. Həmin o Dimad ibn Sa'labə radiyallahu anhu, artıq o vaxtlar sonradan İslamı qəbul etdi, gələcəm ora. Peyğəmbər sallallahu aleyhi ve sellem bilsin nə deyir? Deyir ki, neçə-neçə kahinlərlə, neçə-neçə sehirbazlarla, neçə-neçə şairlərlə görüşmüşəm, ömrüm boyu bu işlərlə məşğulam deyir. Heç vaxt deyir, belə sözlər eşitməmişdim, subhanallah. Deyir ki, aid ya Muhammed. Deyir ki, təkrar edə bilərsəm, ey Muhammed sallallahu aleyhi ve sellem, bu kəlmələri. Peyğəmbər sallallahu aleyhi ve sellem bir dənə də oxuyur. İnnel hamdəlillah, nəhməduhu və nəstə'inuhu və nəstəğfiruhu. Deyir ki, aid ya Muhammed. Bir dəfə də oxuyur. Sallallahu aleyhi ve sellem. Deyir ki, bu sözlər deyir, mənə görə deyir, okyanın diblərinə kimi, okyanın dərinliklərinə kimi getdi deyir, Allah oxu. Və əlini uzadır Peyğəmbərə, sallallahu aleyhi ve selləmə, beyyət edir. Deyir ki, əşhədu ən la ilə illallah, əşhədu ənnəkə Muhammedən Rasulullah. Tək özü yox, özü də, onun qövmü də, subhanallah. Özü və qövmü də nədir? İslamı qəbul edirlər, bismillah. Baxın, subhanallah, burada Allah Rasulü sallallahu aleyhi ve sellem əslində bu duanın içində nə var? Deyir ki, o gəlmişdi onu müalicə eləməyə. Özünün aləmində müalicə eləməyə. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem onu müalicə elər. Şeyx Məşhur Həfizahullah bu hədisin şərhində buyurur ki, deyir ki, kimdəsə cin olarsa, Allah qorusun, kimdəsə cunun, məcnunluq olarsa, bu xutbətül həcənin oxumaq deyil, icazəlidir. Subhanallah. Çünki nəyə görə? O gələn adam əslində xəstə adam idi. Baxmayaraq ki, özünü elə iddia eləyir ki, o, yəni, qaridir, Quran oxuyandır və yaxud müalicə edəndir. Allah Rasulü sallallahu aleyhi ve sellem onun nədir? Deyir ki, ona, mən yəhdihilləhum fələ mudillələ. Yəni, ey qabağımda olan insan, Allah kimə hidayət verərsə, mən onlardanım, yəni, bir mənada. Amma Allah hidayət verib. Onu heç kim azdıra bilməz. Sonra deyir ki, Allah kimisə azdırarsa, onu heç kim doğru yola yönəldə bilməz. Sən azmış insansın, bir mənada. Sonra, barakallahu fikum, söz verdiyim kimi,
Kimi Allah doğru yola yönəldərsə, heç kim azdıra bilməz. Və kimi azdırarsa, heç kim doğru yola yönəldə bilməz. Nə deməkdir bu? Əz-zulmu və şərru, yəni zülümlə şər Allaha nisbət olunmaz. Zülümlə şər nədir? Allaha nisbət olunmaz. Hər şey. Bunu hardan bilirik? Onun kitabından. Allah Subhanahu Teala insanın ayətlərdə buyurur ki, İnna Allaha la yazlimun nase şey'a. Velakinen nase fikir verin. Enfusuhum yazlimun. Allah heç bir kəsə, insanlardan heç kəsə zülm etməz. Lakin insanlar özləri özlərinə zülm edirlər. Yəni azılmış yolu Allah qorusun. Batil yolu insanlar özləri seçirlər. Allah Subhanahu Teala haqqı bəyan edib, batil də bəyan edib. İnsan nədir? O batil yolu seçir Allah qorusun. Burada bir dənə də fayda var. Orada fikir verin. Allah Subhanahu Teala buyurur ki, İnna Allaha la yazlimun nase şey'en. Orada demədi ki, İnna Allaha la yazlimul muslimina, İnna Allaha la yazlimul mu'minina, İnna Allaha la yazlimul muhsinina. Demədi ki, Allah Subhanahu Teala müsəlmanlara, möminlərə, muhsinlərə zülm eləməz. Dedi ki, en-nase. Bu bilirsiniz nəyə görədir? Sabahları qeyri-müsəlmanlar qiyamət günü gəlib deməsinlər ki, ey Rəbbimiz bizi doğru yola yönəltmədi, bizi azdırdın. Xeyr. Bu dünyada Allah Subhanahu Teala hamıya nə edib? Hamıya çatdırıb, haqqı da göstərib, batili də. Subhanahu və ta'ala. Sonra barakallahu fikum və əşhədu an la ilahe illallah vahdehu la şərikə lə. Deyir ki, şahidlik edirəm ki, Allahdan başqa ibadətə layiq olan haqqı ilə məbud yoxdur. Və ənnə Muhammədən əbduhu və rəsuluhu. Həqiqətən Muhammed onun qulu və elçisidir. Sallallahu aleyhi və sələm. La ilahe illallah mövzusu ilə bir mövzudur ki, həmişə dərslərdə deyirik, eşidirsiniz, bilirsiniz. Bütün peyğəmbərlər bunun üçün göndərilir. Bütün səmavi kitablar bundan ötəri nazil olur. İnsanlar və cinlər buna görə yaradılıb ki, tövhid ayaqda qalsın. O mə xaləqtul cinnə vəl insə illə liyabudun. Mən cinləri və insanları yaratdım ki, yalnız mənə ibadət etsinlər. Nə deməkdir la ilahe illallah? La məbudə bi haqqin illallah. La məbudə bi haqqin illallah. Diqqətli olun, burada bi haqqın kəlməsi keçir. Allahdan başqa ibadətə layiq olan haqqı ilə məbud yoxdur. Yəni, bir mənada ola bilsin ki, başqa məbudlar var. Başqa daşlar, ağaclar, ay, günəş, mələklər, peyğəmbərlər, seyidlər, firlər. Lakin bu ibadətlər onların haqqıdırmı? Cavab olaraq, xeyr. Haqqı ilə ibadət kimin haqqıdır? Allahın subhanahu və ta'ala. Madam ki, la ilahe illallah Muhammed Rasulullahdan danışırsa, la ilahe illallahın şərtləri var, bildiyiniz kimi. 7 şərti var. Muhammed Rasulullahın da 4 şərti var. Belə bir bəndli şeir yazıblar ki, şeirdə keçir ki, El-ilmu vəl-yəqinu vəl-qabulu vəl-inqiyadu fədri mə əqulu vəl-sidqu vəl-ixlasu vəl-məhəbbə vəfəqəqəllahu limə əhəbbə. Burada la ilahe illallahın 7 şərti cəm olmuşdur. Birincisi el-ilm, birincisi elmdir. İkincisi yəqinlikdir. Üçüncüsü ixlasdır. Dördüncüsü məhəbbətdir. Beşincisi sıdıqdır. Altıncısı təslimiyyətdir. Yedincisi nədir? Qəbul etmək. Bu vaxtda inşallah Allah nəsib eləyəsə gələcəkdə onların hamısının haqqında müstəqil dərslərimiz olacaq inşallah. Sonra Muhammed sallallahu aleyhi ve sellemin Allahın elçisidir şəhadətinin mənası. Allah Resulü sallallahu aleyhi ve sellemin Allahın elçisi olmasının, yəni Allahın elçisidir şəhadətinin mənası bir mənada. Əşhədu an la ilahe illallah, onu öyrəndi ki, la ilahe illallahın 7 şərti və ənnə Muhammədən əbduhu və rəsuluhu. Həqiqətən Allahın Resulü sallallahu aleyhi ve sellem Allahın qulu və elçisidir. Nə deməkdir bu? 4 şərti var. Birincisi, təsdiquhu fīmə əxbar. Xəbər verdiyini təsdiq etmək. İkincisi, təətuhu fīmə əmar. Əmr etdiyinə itaət etmək. Üçüncüsü, ictinəbu mə nəhə ənhu və zəcar. Qadağan etdiklərindən və çəkindirdiklərindən uzaq durmaq. Dördüncüsü, Allaha yalnız onun və elçisinin gətirdiyi şəkildə itaət etmək. Təkrar edirəm. Dördüncüsü, Allaha yalnız onun və elçisinin göstərdiyi şəkildə itaət etmək. Yəni, Allah subhanətə aləyə onun göstərdiyi kimi və Peyğəmbərin sallallahu aleyhi ve sellemin göstərdiyi şəkildə itaət etmək.
Baxın, subhanallah, həqiqətən bu dua o qədər əzəmətli bir duadır ki, Allah Rasulü sallallahu aleyhi ve sellem bunu dərsin öndə dediyim kimi hər cümə günü xütbələrində deyərdi və həmsinin dərslərində deyərdi. Təkrar olaraq, barakallahu fikum, duanın oxunuşunu bir daha oxuyaq, bununla da dərsimizi yekunlaşdıraq. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnnəl həmdə lilləh, nəhməduhu və nəstə'inuhu və nəstəğfiruhu. ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله Allah'tan dilerim ki Allah Subhanahu taala işittiklerimizi bizim için faydalı etsin. Allah Subhanahu taala bizi sözlerimize ve amellerimize ihlaslı olan kullardan etsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ente estağfiruke ve etûbu ileyk.